Ocağının Pirlər kəndindəyik. İllər sonra Natiq Qasımovun izi ilə bu kəndə gəlmişik. Natiq Qasımov sonuncu dəfə gördüyünüz bu dağların arxasında yerləşən Alban kilsəsində əsir götürülüb. Novel qardaşını axtardığı 31 ildə onun döyüş yolu barədə çox şeyləri öyrənib. Pirlər kəndini gözü ilə görməsə də eşitdikləri, öyrəndikləri əsasında kənddə nəyin harada yerləşdiyini yaxşı bilir. Allah qismət elədi ki, bugün gəldik, biz bura çatdıq. Həmin bu kilsədə deməli, Natiq bayrağı bura sancıb. Bu kilsədə 5 gün təkcə döyüşüb. Uzun müddət deməli, ermənilər də bu tərəfdən istiqamətdən onlara hücuma keçiblər. Deməli, Cəfər müəllim girib buradan Natiq içərdən çıxartmağa. Həmin ermənilər də burada şəkildə, Sarzinin şəkilində həmin bu istiqamətdən onlar şəkildə də görsənir ki, buradan onlar gəlib. Natiq də buradan çıxıb, əlində həmin bu bayraqla onların üstünə gedib. Üzərindən illər keçməsinə baxmayaraq, burada qızğın döyüşlərin getdiyini aydın görmək olur. Erməni silahlı birləşmələri sonralar da məbəddən hərbi məqsədlərlə istifadə edib. Burada özünə bu belə səngər qazıb. Hardan da təmiz hava almaq üçün 5 gün burada təkcə, ac, susuz. Deməli, o Natiqi kilsədən çıxardanda onun sir sifəti o qədər histi pastı olub ki, şəkildə də elə düşüb. Aqanyom şunlarında olan şəkildə. Deməli, 5 gündən sonra axırda danışıq yoluna vadar eləyiblər ki, yəni çıxmasan Xocalıları gülləliyəcək. Ona görə də o bayrağı həmin göstərdiyim yerdən bayrağı, həmin Azərbaycan bayrağımızı götürüb düşmənin üstünə gedib və o həmin kadrlarda İtalyan fotoqrafı Enrico Sarzini kadrlara götürüb. Yəni Natiqin taliyini biz ondan sonra bildik ki, Natiq həqiqətən ona qədər itkin kimi gedirdi. Aqanyom jurnalı çıxandan sonra bildi ki, o əsir düşüb. Yəni ermənilər əsir götürüb. Xocalı soyqırımı zamanı əsir düşən məktəb direktoru Cəfər müəllim Natiqi ən son görənlərdən biri idi. O deyirmiş ki, Natiqlə danışığa məbədə girəndə yerdə o qədər giliz var idi ki, təpəcəyə əmələ gəlmişdi. Natiqdən bu qədər silah sursatı hardan əldə etdiyini soruşanda o gündüz döyüşərək məhv etdiyi erməni döyüşçülərin silahlarını götürüb, onların özünə qarşı istifadə etdiyini bildirib. Ermənilər də özləri etiraf edir ki, deməli, Balasanyan da orada olan adamlar da özləri etiraf edir ki, onlar bizim, Natiq Qasımov deyir, bizim o qədər əskərimizi qırmışdı ki, biz onu yəni diri-diri qaytarıb özlərinə, yəni heç meydini də verməyəcək. Elə də elədilər, nə meydini verdilər, nə özünü verdilər, yəni nə cürsə məhv elədilər. Əvvəl belə bir söhbət getdi ki, o vaxtı mən Allahverdi Bağırovla danışdım, dedi ki, mən Balasanyanla sual verdim ki, Natiqi, bəs neynədiniz? Dedi ki, biz onu qaytarmış, yəni yandırmışıq da, diri-diri yandırmışıq. Sonradan Natiq Qasımov barədə Oğul sənədli filmi çəkiləndə vaxtı ilə kilsə döyüşlərində iştirak edən keçmiş erməni hərbiçi onun doğrandığını etiraf edib. Nofəl Qasımov qardaşının bəlkə də son günlərini yaşadığı Alban məbədini bir xeyli izlədikdən sonra özü ilə gətirdiyi üç rəngli bayrağı tikilinin damına asır. Düz 31 il sonra Natiq Qasımovun əlində qürurla daşıdığı o bayrağı qardaşı Nofəl Qasımov Alban məbədinin üzərində yenidən dalğalandırır. Ruhun şad olsun, bayraqlı qəhrəman. Ölümə gedərkən belə əlindən buraxmadığın Azərbaycan bayrağı indi əmin əllərdədir. O daim yüksəkdə dalğalanacaq. Tahirə Teymurqızı, Ramin Mehdi, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Xocalı.